Bismillahirrahmanirrahim. Salam əziz və hörmətli tamaşaçılar. Allah Teala'dan hamiyə bərəkətli ömr və səadət dolu həyat arzulayıram. Bildiyiniz kimi söhbətimizin mövzusu ədalət, Allah'ın ədaləti idi və biz keçən söhbətlərimizdə bu ədalət məsələsinin əhəmiyyəti haqqında danışdıq və bu məsələnin İslamda, Quran baxımından, hədislər nöqteyi nəzərindən, əhəmiyyətindən söhbət açdıq. Və həmçinin keçən söhbətimizdə ədalət mövzusunun tarixinə işarə etdik və İslam aləmində ədalət məsələsinin nə qədər böyük əhəmiyyət daşıdığını tamaşaçıların diqqətinə çatdırdıq. Qeyd etdiyimiz kimi, ədalət məsələsi çox tarixdə böyük rol oynayır. Belə ki, bu məsələ ətrafında, bu məsələ mövzusu, ədalət mövzusunda müxtəlif qruplaşmalar meydana gəlmişdir və bu qruplaşmalar nəticəsində müxtəlif nəzərlər və müxtəlif fikirlər irəli sürülmüşdür. Keçən söhbətlərimdə qeyd etdiyim kimi, iki əsas məktəb, Mötəzilə və Əşairə məktəbi ədalət mövzusu haqqında bəhs etmişlər və hər bir tərəf ədaləti ispat etmək üçün müxtəlif fikirlər irəli sürmüşdür. Yəni, əlbəttə, daha dəqiq desək, tövhid və ədalət məsələsi haqqında mübahisə etdikdə biz nəticə aldıq ki, bunların hər biri hər hansı bir tərəfdən himayə etdikdə digər bir tərəfdən zəifliyə uğramışdırlar. Yəni, Mötəzilə qruplaşması tövhid ədalət mövzusundan himayə etdikdə tövhidi əldən vermiş və həmçinin qarşıda Əşarə qruplaşması və məktəbi tövhiddən müdafiə etdiklərinə görə Allahın ədalət sifətindən uzaqlaşmışdırlar. Amma Əhl-i Beyt məktəbində, Şiə aləmində və həmçinin imamların buyurduqlarına əsasən biz nəticə aldıq ki, heç də belə deyildir və həqiqət məhz tövhid və ədalətin çiyin-bə-çiyinə dayanması ilə bərabərləşir. Yəni, biz hədislərə əsasən nəticə aldıq ki, ədaləti imamlar bizim üçün belə məna və təfsir etmişdirlər ki, heç də tövhidlə ziddiyyətdə olmasın. Və müxtəlif hədislərə işarə etdik və imamıza əleyhissalamdan bir hədisi qeyd etdik və tamaşaçıların diqqətinə çatdırdıq ki, imam buyurur ki, Allah Taala məcburiyyətlə itaət olunmamışdır və bəndələrin günahı Allahı məğlub etməz. Bu iki cümlə qeyd etdi ki, iki əsas məsələni vurgulayır. Yəni, insanlar tamamilə ixtiyar sahibi deyildirlər və həmçinin insanlar tamamilə məcbur deyildirlər. Və bu cümləni İmam əleyhissalam bu cümləni Allahın iki əsas sifəti ilə əsaslandırır. Allahın izzət və qüdrət sifəti və digər tərəfdən Allahın ədalət və hikmət sifəti. Yəni, imamdan soruşulduqda ki, görəsən, bütün işlər bəndələrin ixtiyarına buraxılmışdır. İmam buyurur ki, Allah Taala əziz və qüdrətlidir. Və belə deyildir ki, insanların ixtiyarı Allahı aciz etsin, Allahın zəifliyinə əlamət olsun. Və digər tərəfdən soruşulduqda ki, görəsən, insanlar günaha məcburdurlarmı? İmam buyurur ki, Allah Taala ədalətli və həkimdir və Allahın ədalət və hikmət sifəti İnsanları məcbur etməz, günaha məcbur etməz. Belə deyildir ki, insanlara təklif versin, vəzifə qoysun və sonra onlardan cavab istəsin və sonra onları hər hansı bir iş bərabərində mükafatlandırsın ya cəzalandırsın. Nəticə aldıq ki, Allahın ədalət sifəti və bütün sifətləri və xüsusilə ədalət sifəti onun tövhidi ilə bərabər və heç də ziddiyyətdə deyildir. Amma qısa bir zamanda, az da olsa, mən Allahın izzət
və hikmət sifətinə işarə etmək istərdim ki, tamaşaçılar üçün də çox böyük əhəmiyyət daşıyır. Yəni, hamının fikrində bu sifətlər tanınmış sifətlərdir. Quranda da bu sifətlərə istinad edilmiş və bu sifətlərdən söhbət açılmışdır. Bəzi ayələrin bir sonunda bu iki sifətin yan-bayan gəlməsini biz müşahidə edirik. Quranda Allah Teala buyurur ki, Rusulən mübəşşirinə və munzirinə liəllə yəkunə linnasi aləllahi hüccətun bə'də rusul və kanəllahu əzizən həkimə. Allah Teala biz peyğəmbərləri insanlara göndərdi ki, hücceti tamam edək və Allah Teala əziz və həkimdir. Yəni Allah Teala məğlub edilməz və hər bir şeyi məsləhət əsasında, ədalət əsasında qurmuşdur. İzzət kəlməsi lürətdə məğlub edilməz mənayadır. Yəni, əziz kəs o kəsdir ki, məğlub edilməz və mütləq əziz yalnız Allahda insanlaşmışdır. Quranda biz görürük ki, Allah Teala buyurur ki, fə'ləmu ənnəllaha əzizun həkim. Quranda Allah Teala buyurur ki, ey bəndələr, bilin ki, Allah Teala'dır əziz və həkim. Və həmçinin biz dualara müraciət etsək, görərik ki, Cövşənkəbir duasındakı qabaqki söhbətlərimizdə də bu dua haqqında biz bəyan etdik, bu dua haqqında söhbətlər etdik. Cövşənkəbir böyük bir dualardan biridir İslam aləmində, Şiə aləmində. Buyurur Cövşənkəbir duasındakı, Ya mən ləhul izzətu vəl cəmal, ey o Allah ki, izzət və cəmal, onun üçündür. Yəni, biz görürük ki, Quran və dualarda həqiqi izzət, mütləq izzət yalnız Allaha məxsusdur. Amma Qurana müraciət etdikdə görərik ki, Allah Teala insanla bəzi doğru olmadan özünə isnad və izzəti isnad verən insanlar haqqında da söhbət etmişdir. Bəzi insanlarla qarşılaşdıqda görürük ki, onlar özlərini izzətli, əziz hesab edirlər, amma tamamilə Allahdan kənar, tamamilə Allahdan uzaq bir fasilədə. Quranda Allah Teala bu cür insanları tanıtdırmış və onları faş etmişdir. Allah Teala Quranda buyurur və izə qilə lehu təqillaha əxəzətul izzətu bil ismi fəhsbuhu cəhənnəm. Bəzi insanlara Allahın itaətinə dəvət etdikdə onlar yalançı izzətdən istifadə edib Allahın itaətindən uzaqlaşarlar və ayənin ardında Allah Teala buyurur ki, fəhsbuhu cəhənnəm və lebisəl mihad. Onların yeri cəhənnəm və nə pis yerdir bu cəhənnəm. Görürük ki, bəzi insanlar Allahın itaətindən özlərinə izzət sifətini isnad verməklə uzaqlaşırlar. Bu yəqin ki, doğru olmadan bu sifətə malik olmaq deməkdir ki, Allah Teala bunları insanlara çatdırmışdır və insanları agah etmişdir ki, yalnız Allahın ibadəti ilə insan özünə izzət sifətini isnad verə bilər və bəzi insanlar ki, Allahın itaətindən qaçarlar, belə deyildir. Yəni, mən əlbəttə bu məsələni vurğulamaqdan məqsəd budur ki, bizim hardasa çox vaxt bəzi vaxtlar qarşılaşdığımız bir həqiqətdir ki, insanlar itaətdən uzaqlaşır, Allahın itaətindən uzaqlaşır. Buna görə ki, yəni özlərini böyük hesab edir və özlərinə izzət sifətini isnad verirlər. Halbuki bu məsələ, yəni əsas Quranda Allah Teala buyurur və izə qilə lehu təqillaha əxəzətul izzətu bil ismi fəhsbuhu cəhənnəm və lebisəl mihad. Yəni yalançı və həqiqətə uyğun olmayan izzət və əzizlik onları günaha çəkdi və Allahın itaətindən saxladı. Biz görürük ki, Allah Teala Quranda bəzi insanlar ki, özlərinə yalandan izzəti nisbət verir və Allahın itaətindən qaçarlar, Allah Teala onları insanlara tanıtdırmışdır. Yəni, məqsəd nədən ibarətdir? Məqsəd budur ki, yalnız Allahın itaəti ilədir ki, insan izzət qazana bilər, insan başı ucalıq qazana bilər. Yəni, bu bir həqiqətdir ki, bizim dualarda, bizim rəvayətlərdə də bu həqiqət açıqlanmış və insanlara çatdırılmışdır. Bu səbəbdən digər bir ayədə Allah Teala Quranda buyurur ki, biz cəza zamanı onlara belə deyilər ki, Allahın itaətindən qaçan insanlar ki, özlərini əziz hesab edərlər. Quranda Allah Teala buyurur ki, onlara belə deyilər, Zuq innəkə əntəl əzizul həkim. Allahın əzabını qiyamət günü, Allahın əzabını dadqinən ki, sən idin özünə əziz və
kerim hesab edən. Zuq inneke entel azizul kerim. Allah'ın əzabını dad ginen ki, sən idin özünü dünyada əziz və kerim hesab edən. Bu səbəbdən bütün insanlar və hamımız yəqin ki, bu nəticəni almalıyıq ki, yalnız Allah'ın itaətindədir ki, həqiqi izzəti qazana bilərik və həqiqi əzizliyə sahib ola bilərik. Biz İmam Səccad əleyhissalamın abidlərin ziyneti olan İmam Səccad əleyhissalamın Səhifə-i Səccadiyyə duasında oxuyuruq ki, İmam buyurur ki, Vəl əzizu mən əəzzəthu ibadətuk ilahi. Əziz o şəxsdir ki, yalnız sənin ibadətinlə əziz olmuş ola. Yalnız sənin ibadətinlə izzətə çatan şəxs həqiqə əzizdir. Və həmçinin digər bir duada İmam buyurur ki, Fəkəm qəd rəəytü ya ilahi min unasin tələbul izzə bi qeyrikə fəzəllu. Mən bir çox insanları müşahidə etdim ki, ilahi, səndən başqa bir yerdə, sənin itaətindən başqa bir yerdə izzət axtarırdılar, amma zillətə düçar oldular. Biz görürük ki, nəticə bunu alırıq ki, yalnız Allahın izzəti, Allahın itaətində, Allahın qoyduğu qanunların istiqamətində getməklədir ki, insan həqiqi izzətə əl tapa bilər, həqiqi izzətə çata bilər. Mən bu söhbəti daha genişləndirmək istəmirəm, vaxtını nəzərdə alıb öz mövzuma qayıdıram və bir neçə dəqiqə də hikmət barəsində tamaşaçıların diqqətini çatdırmaq istərdim ki, bu neçə sifətin mühüm və əhəmiyyətli olmasına görə mən bu sifətlərin haqqında söhbət etdim. Hikmət sifəti hikmət sifətini mənalandırdıqda biz görürük ki, hikmət sifətinin mənası yəni yaranışın məsləhət əsasında və çox dəqiqliklə yaranmasına hikmət deyilir. Alimlər, kəlam və teoloq alimləri hikmət sifətini mənasında bir neçə əsas ünsürləri qeyd edirlər. Yəni hikmətli iş, ağla uyğun olan hikmətli iş o işə deyilir ki, ağla uyğun hədəfə malik olsun və həkim şəxs belə bir hədəfə çatmaq üçün ən yaxşı və ən gözəl yollarla belə bir hədəfə çatan şəxsə də həkim deyilir. Yəni, ən gözəl və ən məsləhətli və ən dəqiq və yaxın yollarla belə bir hədəfə çatan şəxsə həkim deyilir. Bu səbəbdən Allah-u Teala mütləq həkim, mütləq hikmət sahibi, mütləq ədalət Allah-u Teala'dır. Yəni, hikmətin ədalətlə sıx əlaqəsi var. Bir çox alimlər hikmət və ədalət sifətini bərabər hesab etmiş və əlbəttə balaca az da olmuş olsa bunlar arasında fərq var. Amma yenə də biz görürük və müşahidə edirik ki, çox az fərq olduğundan bu iki sifəti bərabər hesab etmişdirlər. Bu səbəbdən Allah Teala Quranda buyurur ki, Əlləzi əhsənə kullə şeyin xəlqəhu və bəda xəlqəl insan mintin. Allah Teala'dır ki, hər bir şey gözəl, yüksək səviyyədə və məsləhət əsasında qurdu və yaratdı və sonra insanın yaranışına başladı. Yəni, hikmətin ən mütləq səviyyəsi, ən mütləq dərəcəsi, kamil dərəcəsi yalnız Allah Teala'dır. Allah Teala'dadır. Və nəticə budur ki, Allah Teala'dır mütləq əziz, Allah Teala'dır mütləq qüdrət, Allah Teala'dır mütləq həkim və mütləq adil. Yalnız ona söykənməklə, ona ibadət etməklə, ona itaət etməklə insanlar da hardasa izzət sifətindən, hardasa qüdrət sifətindən, ədalət və hikmət sifətindən bəhrələnə bilərlər. Amma söhbətimizə davam etdikdə biz ədalət mövzusunun tarixi haqqındakı söhbət etdik. Mən azca da olmuş olsa, bir neçə dəqiqə də olmuş olsa, ədalət məsələsinin tarixdə bir daha əhəmiyyəti haqqında tamaşaçıların diqqətinə çatdırmaq istərdim ki, bizim söhbətimiz birinci dərəcədə, birinci hissədə bundan ibarət idi ki, yəni kəlam alimləri, teoloq alimləri bu mübahisəyə daxil olmuş və ədalətin əhəmiyyətini insanlara çatdırmışlar. Amma tarixin bu mübahisənin öz zamanında, bu mübahisənin meydana gəlmə zamanında da biz görürük ki, hətta şəxsiyyətlər və hakim zamanın hakim şəxsiyyətləri bu sifətdən bəhrələnmiş, bu mübahisələrdən öz mənfəətləri uğrunda bəhrələnmişdirlər. Bir neçə dəqiqə də olmuş olsa bu məsələlərin tamaşaçıların diqqətinə çatdırmaq istərdim ki, böyük əhəmiyyətə malikdir. Yəni, insanlar ümumiyyətlə ədalət bəhsinin, ədalət
mövzusunun tarixinə müraciət etdik, görürük ki, keçən söhbətlərimizdə qeyd etdiyim kimi, görürük ki, ədalət mövzusu Hicri qəmərinin birinci əsrindən başlamış və böyük mübahisələr səbəb olmuşdur. Və həmçinin bu zamanlar Üməyyə və Abbas xanidanının xəlifəti zamanlarıdır. Yəni, Bəni Üməyyə və Bəni Abbas xanidanının xəlifəliyi vaxtı və hakimiyyəti zamanıdır. İnsanlar o zamanda Peyğəmbərdən sonra heç bir böyük fasilə keçmədən insanlar həqiqi ədaləti, mütləq ədaləti, həqiqi ədalət sahibini görmüş və həmçinin görürdülər, Əli əleyhissalamı görürdülər, İmam Həsən, İmam Hüseyn, İmam Səccad və digər imamları insanlar Üməyyə və Abbas xanidanının hakimiyyəti zamanı görürdülər və həqiqi ədalətin nə olduğunu başa düşürdülər. Amma görürük ki, bu xanidanın xilafəti zamanı ki, biz tarixə müraciət etsək, bütün tarixlərdə onların hakimiyyətindən mübahisə etmişlər və bu haqda biz daha söhbət etmək istəmirik ki, belə bir söhbət geniş bir vaxt tələb edir. Amma qısaca da olmuş olsa, bu hissəsinə işarə etmək istərdim ki, onlar ədalət mübahisəsindən öz mənfəətləri uğrunda gözəl şəkildə, yəni öz mənfəətləri uğrunda istifadə etdilər. Yəni, əgər mən belə bir həqiqəti tamaşaçıların diqqətinə çatdırım ki, əgər elm həqiqətin kəşfi yolunda istifadə olunarsa, öyrənilərsə, insanı ucaldar, insan tərəqqiyə, inkişafı aparar və amma əgər şəxsi və şəxslər mənfəəti istiqamətində öyrənilərsə, yəqin ki, uçurum və zəlalətdir. Biz görürük ki, Muaviyə kimi Üməyyə xəlifələrindən olan Muaviyə kimi insan ki, bu cümləni deyir, insanlara müraciət etdikdə, belə müraciət edir ki, və in min şeyin illa indina xəzainuhu və manu nəziluhu bi qədərin məlum Qur'an ayəsini öz haqqında istifadə edir. Yəni, biz hər bir şeyi, Muaviyə öz haqqında bu cümləni deyir ki, biz hər bir şeyi sizlərə lazım qədər vermişik. Bir nəfər yerindən qalxır, Muaviyənin cavabında deyir ki, bütün lazım olan hər bir şeyi öz qədərində Allah Taala bizə verib, sən öz xəyanətinlə onları bizdən əsirgəmirsən. Belə bir zamanda hakimlər insanların ədalət məsələsi haqqında başa düşdüklərini, ədalət məsələsinə vardıqlarını hamı güman edir. Hakimlər bilirlər ki, insanlar ədalətin nə olduğunu başa düşürlər və onların hərəkəti, onların hakimiyyətinə, insanların ədalət mövzusundan çox gözəl şəkildə anlayışları olmaları belə bir hakimlərin hakimiyyətinə böyük maneə idi. Həmçinin Əli əleyhissalam Abbas xanidanının, Bəni Abbasın hakimiyyəti haqqında qeyd edir ki, Bağdad şəhəri haqqında bəyan edəndə Əli əleyhissalam buyurur ki, Bağdad Bəni Abbas xanidanının zülm məkanı idi, Bəni Abbas xanidanının sərvətlərinin toplantı yeri idi. Orada xəlifələr böyük xəyanətə sahib, böyük xəyanət edir və Rum və Fars övladları onlara qulluq edirdilər. Yəni, belə bir zamanda hamı bütün hakimiyyətin nə qədər zülmə düçar olduqlarını hamı bilir və bu səbəbdən görürük ki, böyük etirazlarla tarixə müraciət etdikdə böyük etirazları biz müşahidə edirik ki, lazım idi ki, xəlifələr, hakimiyyət ədalət mövzusundan öz mənfəətlərinə istifadə etsinlər və belə də etdilər. Biz görürük ki, o zamanlarda ədalət mövzusunun çox geniş şəkildə yayılması onların əsas dəstəyi idi. Yəni, əgər ədalət mövzusunda keçən söhbətlərimizdə qeyd etdiyimiz kimi Mötəzilə və Əşairə məktəblərində bu mövzuya əhəmiyyət verdikdən əlavə, yəni Mötəzilə və Əşairə məktəbi bu məsələni, ədalət mövzusunu çox böyük əhəmiyyətlə yanaşır və bu məsələ haqqında söhbət edir. Amma Bəni Üməyyə və Bəni Abbas hakimiyyətinə biz müraciət etdikdə görürük ki, yalnız Əşairə məktəbi onların himayəsindədir. Yalnız Əşairə məktəbindən himayə olunur. Nəyə görə? Çünki Əşairə məktəbində Allahın ədaləti inkar edilir və həmçinin Allahın ədalətindən göz yumulur və həmçinin ağıl və düşüncə meydandan kənarlaşdırılır. Əgər ağıl və düşünün meydandan kənarlaşdırılsa və Allahın ədaləti inkar edilərsə, digər bir şeylər, hətta zülm olsa belə, çox rahatlıqla insanlar üçün qəbul oluna bilər, çox gözəl şəkildə don geyindirilə bilər.
Bu səbəbdən görürük ki, belə bir hakimiyyətlərdə, belə bir zamanlarda, o zamanda xəlifəlik və hakimiyyət Allahın ədaləti mövzusundan ki, məktəblər tərəfindən mübahisəyə səbəb olmuşdu, mübahisə edilmişdi, çox gözəl şəkildə mənimsənilir və öz mənfəətləri uyğunda istifadə olunur və o zamanda, o zamandan belə Allahın ədaləti sual altına alınır. Amma görürük ki, Əhl-i Beyt məktəbində, Şiə aləmində imamların göstərişi ilə ədalət mövzusu nə qədər böyük əhəmiyyət daşıyır və çox gözəl bir şəkildə insanlara həqiqətə çatdırmış, heç bir məktəbin qarşısında olmadan, heç bir məktəbə qarşı durmada olmadan, heç bir xəlifənin xilafəti mənfəətinə uyğun olmadan həqiqəti insanlara çatdırmış, Allahın istədiyi kimi vəhiy ilə bərabər onları həqiqəti tələb edən, elmi tələb edən bəşəriyyətə və insanlara çatdırmışdırlar. Burada bizim söhbətimiz sona çatır. Hələlik öz söhbətimizi burada tamamlayırıq və gələn söhbətlərimizdə bu məsələ haqqında və həmçinin Allahın ədaləti mövzusunda bir daha davam edəcəyik. Hələlik sizlərlə sağollaşırıq və hamınızı Allaha tapşırırıq. Sağ olun, sağlıqla qalın. Allahumma salli ala Muhammadin wa ali Muhammad.